Geldimler. Hamınızı hoş gördük. Bugünkü canlı yayınımızda artık bir canlı yayınımız oldu. Rabil müəllim sizler için 20 sualın həllini verdi. Ve ben de öz növbəmdə sizler için 10 məsələnin həllini vereceğim. Bunun için əvvəlcə biz işığımızı söndürək ve məsələlərimizi göstərək sizlere. Baxın, məsələlərimiz bu şəkildə sizə təqdim olunur. Təbii ki, qrupda da paylaşmışıq. Məsələləri istəsəz qrupdan PDF faylı əldə edə bilərsiniz. Birinci növbədə bunu demək istəyirəm ki, burada əsas iş məsələ həll etməkdir. Və məsələ həll etmək üçün əvvəlcə məsələni yaxşı-yaxşı oxumaq lazımdır və ondan sonra məsələni həll etməyə keçmək lazımdır. Baxın, birinci məsələmiz cəmləri 380 olan 4 ədəddən üçüncüsü birincinin 2 misli, ikincisinin 3 misli, dördüncü ədəd isə birinci və üçüncü ədədin cəminə bərabərdir. Üçüncü ədədi bizdən istəyir. Baxın, deməli bizim 4 dənə ədədimiz var. Yəni, bax, qutu şəklində göstərirəm. 4 dənə ədəd var. 4 dənə ədəd var. Təbii ki, hər digər hissəyə keçir. 4 dənə ədədin cəmi. 4 dənə ədədin cəmi. Ümumi nəyə bərabərdir? 380-ə bərabərdir. 4 dənə ədəd və cəmi 380. Bu birinci ədəddir, ikinci ədəd, üçüncü ədəd və dördüncü ədəd. Baxın, bizə nə deyir? Deyir, cəmləri 380 olan, artıq bunu qeyd eləmişik. Cəmləri 380-dir və 4 dənə ədəddir. Üçüncü, birincinin iki mislidir. Bax, üçüncü, bu birincinin iki mislidir. İkincinin 3 mislidir. Ümumiyyətlə, misil nədir? Məsələn, tutaq ki, biz bir götürsək 15. Məsələn, 15-in 3 misli desə, 15-i 3-ə vurarıq. Yəni, 15-in 3 misli 45-dir. Və yaxud da desək ki, 15-in 2 misli, 15-i 2-yə vururuq. Yəni, 15-in 2 misli 30-dur. Yəni, misil budur. Misil, yəni vurmaq deməkdir. Bunu əvvəlcə bilməliyik. İndi yoldaşlar, baxın, deyir ki, üçüncü birincinin iki misli, ikincinin üç mislidir. Yəni, biz üçüncünü elə bir dəyər götürməliyik ki, bax, bunların misli ola bilsin. Yəni, iki misil və üç misil. Deməli, biz bunu götürürük 6x. Niyə 6x götürdüm deyəcəm. 6x hər hansısa bir ədəddir. Yəni, mənim burada 6x deməyim hansısa bir ədədi bildirir. Yəni, 6x x-dan asılı olan bir ədəddir. X-a məsələn 2 desək, 6x 6 vur 2, yəni 12-dir. X-a 3 desək, 6x 6 vur 3, 18 deməkdir. Yəni, burada x dəyişəndir. X-in yerinə istədiyimiz bir qiyməti qoya bilərik. Amma məsələni həll edəndə artıq x-in qiyməti biz tapacaq. Yəni, biz 3-cü ədədin neçə olduğunu bilmirik. Sadəcə, onu biz 6x-dan ifadə edərik. 6x hansısa bir ədəddir. İndi bizə nə deyirdi? Deyir ki, birincinin iki mislidir. Yəni, üçüncü ədəd birincinin iki mislidir. Deməli, bu birinci nədir? Birincini 2x götürsək, birincinin iki mislidir. 2x'ın, daha doğrusu, üçüncü birincinin iki misli. Yox, 2x yox, mən səhv yazdım. 3x götürürük. Yəni, birincinin iki misli. Yəni, 3x'ın 2 misli. Bizə nə verir? 6x. Bax, birincinin 2 misli. Başqa nə deyib bizə? Birincinin 2 misli, ikincinin 3 misli. Bax, ikincinin 3 misli. İkinci nə olmalıdır ki, 3 misli 6x eləsin? 2x yazıb da, ikincinin 3 misli. Yəni, 2x'ın 3 misli. Yəni, 2x'ın 3 misli. Bizə nə verir? 6x. Deməli, ikincinin 3 mislidir. 2x'ın 3 mislidir. Artıq biz birinci, ikinci və üçüncü ədədimizi ifadə etdik. Və bizə nə deyir? Sonda dördüncü ədəd birinci və üçüncü ədədin cəminə bərabərdir. Bu dördüncü ədəd birinci ilə birinci və üçüncünün ədədin cəminə bərabərdir. Yəni 3x-la 6x-ın cəminə bərabərdir. Yəni nədir? 9x-dır. 3x ilə 6x-ı cəmləsək, 9x alarıq. Yəni, 3x üstə gələk, 6x
Bu 3x'in 6x'in cemi bize ne verir? 9x verir. Artık bizim telliğimiz hazır. Yani bunların cemi neye beraberdir? 380. Yani 3x plus 2x plus 6x plus 9x beraberdir 380'e. 3x, 2x, 5x, bu da 6x. Neticede 11x, bu da 9x. Bize ne verir? Ümumi 22x beraberdir 380. Göre düz müyle değil. 3, 2, 6, bu da 6. 3, 2, 5, bu da 6. 11, 9, 20x. Yani 20x, 380'dir. Biz buradan x'i tapak. X neye beraberdir? 380 bölünsün 20. Böyle de yazmamalar. Ama adeta iftihar sınıflarda bunu bu cür gösterirler. Kesirden de gösterebilirdik. 380 bölünsün 20. Burada sıfırlar ihtisar gitti. 38'i 2'ye bölünde ne kalır? 19. Demek bir x'e ne aldık? 19. Bizden ne isteyir? Üçüncü ədəd neçə? Yoldaşlar, üçüncü ədədi biz nəyini ifadə eləmişdik? 6x'la. X'a nə tapdıq? 19. Deməli, üçüncü ədəd 6x'dir. 6 bırılsın, x'a da 19 tapmışıq. 19 neçə edir? Deməli, 6, 6-9'un 54, 6 birində 60, 110, 114. Deməli, üçüncü ədəd 114. Siz istəsəniz burada bütün ədədləri tapa bilərsiniz. Yəni 3x 19 tapmışıq. 3 19-a vururuq. 2 19-a vururuq. Burada da 9-u 19-a vururuq. Bunları cəmləyəndə bizə 380 edir. Aydındır mı? Başa düşdüyümü? Zəhmət olmasa əgər başa düşmüşüksə, rəy bölməsində bunu bildirə bilərsiniz. Bu da bizim birinci məsələmizin həlli. Bunu silər, keçərək ikinci məsələmizə. Bak, geçek ikinci meselemize. Demek ki ikinci mesele ne deyir? Evvelce dediğim gibi, meseleni yaxşı yaxşı oxumak lazımdır. Qiyməti A manat olan bir mal 40% zərərlə satılır. Bu malın satış qiymətini 80% artıraraq yeni satış qiyməti müəyyən olunur və yeni satış qiymətini biz A ilə ifadə etməliyik. Deməli, yoldaşlar, burada qiyməti A manatdır. Bizim məhsulumuzun qiyməti A manatdır. A manat qeyd olunur. Və bu mal hansı satış qiyməti ilə satılır? Bir dənə yazar. Satış qiyməti. Satış qiyməti. Yoldaşlar, satış qiymətinə baxsa, deyir 40% zərərlə satılır. Bu 40% zərərlə satmaq, o deməkdir ki, bizim məhsulumuz, tutaq ki, bizim A dəyərindəki məhsulumuz, bunun dəyərinin 40%-i ziyanı ilə satılır. Yəni, biz A-nın 40%-ini hesablayırıq və məhsulumuzun dəyərindən onu çıxırıq. Ya da bunun yerinə 40%-i 0.4 ilə də ifadə edilmiyorlar. Yəni, əslində, eyni şeydir. Deməli, bizim məhsulumuzdan, əslində bu A-nın qabağında 1 var, biz onu yazmıyorlar. Yəni, 1 A çıxılsın, A vurulsun 40, bölünsün 100. Yəni, 40% ziyan. Ümumiyyətlə, xeyirlə satsa, məsələn, desə xeyirlə satılır, 40% xeyirlə satılır, biz A-nın üzərinə A-nın 40%-in gələrdik. Yəni, bu A qiymətində bir məhsul 40% xeyirlə satılır. Amma ziyanlı satılmaq, deməli, biz bunu ziyana gedirik, də mənfiyə gedirik və biz öz məhsulumuzun qiymətindən onun 40%-ni çıxırıq. Yəni, bizim məhsulumuzun satış qiymətini tapmaq üçün biz A-dan A-nın 40%-ni çıxırıq. Çünki deyir bizə 40% ziyanla satılır. 40% ziyanla satılır, 1 A çıxılsın, əslində bu da 10-da 4, yəni 0-10-da 4 A deməkdir. Yoldaşlar, 1 A-dan 0-10-da 4 A çıxsa, bizə nə verər? 0.6A 0.6A 1A çıx 0.4A. Əslində bunu başqa cürdə yaza bilərəm. Yəni A A-nı mötərizə xaricdən çıxardıram. 1 çıxılsın 0.4. 1-dən də 0.4 çıxanda 0.6 qalır. Çünki
onda 4 gələndə, yəni onda 6-nın üzərinə onda 4 gələndə bizə onda 10, yəni 1 verir. Əslində bunu da gəlin belə yazalım. Daha rahat başa düşmək üçün A-dan 0 onda 4 A-nı çıxmaq üçün 1-i əslində onda 10 A kimi göstərirəm. Çıxılsın. Bu onda 4 A-nı da onda 4 A kimi göstərirəm. Bərabərdir onda məxrəzlər eynidir. 10 A çıxılsın. 10 A çıxılsın 4 A. Yəni onda 10 çıx 4 6 A. Yəni onda 6 A. Baxın, istədiyimiz nəticəyə gəlib çıxdı. Deməli bizim məhsulumuzun satış qiyməti 0.6A imiş. Çünki 40% ziyanla satmışıq. Buranı silirəm, artıq bura mənə lazım deyil. Çünki istədiyim nəticəni aldım 0.6A ilə satmışam. Bizə nə deyilir? Yəni 0.6A ilə satmışıq. İndi gəlin bunu bir ədədlə göstərim. Tutaq ki, bizim məhsulumuzun dəyəri A manat, yəni 100 manat imiş. 100 manat imiş. Bunu biz 40% ziyanla neçəyə satmışıq? Yəni 0.6-nı 100-ə vuranda nə alırıq? 60 manat. Görürsünüz yoldaşlar, 40 manat ziyanla satmışıq. Manat. Yəni 60 manata satmışıq. 40% ziyanla satmışıq. İndi isə, yəni gördük, yəni A-nın orada nə işə yaradığını gördük. Artıq biz satış qiymətimizi də A-dan ifadə etmişik. Bizə nə deyir? Bizə deyir ki, bu məhsulun satış qiymətini 80% qaldırsaq və onu sonra A ilə ifadə eləmək məcburiyyətindəyik, çünki onu bizdən istəyir. Bizim də satış qiymətimiz 0.6A. Yəni biz məhsulumuzun 0.6A satış qiymətimizin dəyərini 80% artırırıq. Yəni 0.6-nın 80% artımı. Bir dəqiqə. Buradan bir xətt çəkim, yəni bu ayrıdır. Yoldaşlar, deməli 0.6A satış qiymətimiz idi və həmin A, burada bir dənə A-nı yazmamışam, bir dəqiqə üzr istəyirəm. 0.6A-nın 80% 0.6A bir də 0.6A-nın 80%-ni əlavə elədim bunun üzərinə. Yəni məhsulun qiymətin ümumiyyətlə hər hansısa bir x-ı 80% artırmaq o deməkdir ki, x-ın üzərinə həmin x-ın 80%-in gəlmək. Təbii ki, bu faiz məsələləri də bunu daha dərindən növbəti dərslərimizdə Rafiq müəllim bunların hamısını sizə daha dərin şəkildə izah edəcək. Amma bizim bugünkü işimiz artıq faizi öyrənmək deyil. Yəni biz təxmin edirik ki, siz artıq bunu bilirsiniz. Yəni faiz artımının nə olduğunu bilirsiniz. Sadəcə biz onu məsələyə tətbiq edirik. Amma bunların hamısını öyrənəcəksiniz. Deməli biz məhsulun dəyərinin, yəni satış qiymətini 80% artırırıq. Və nəticədə belə bir şey alırıq. 0.6A üstəyərək 0.6A-nın 80%-ini. Gəlin bunu 10-luq şəkildə yazaq. 10-luq şəkildə yazsaq necə yazaq? 10, 10-da 6 A, A-nı buradan yazıram. Bax, buradan da yaza bilərəm. Heç bir ziyan yoxdur. Üstə gələk, daha rahat olsun deyə bunu yazıram. Yoldaşlar, bu nə demək? Üstə gələk, 10-da 6 A, 10-da 6 A vurulsun 80%. Əl, biz bunu belə elədik. Sonra yazıram, 10-da 6 A üstə gələk, bu, baxın, kəsirləri buranda, surətlər, məxrəclər vurulur, yazılır. 10 vurulsun 100, yəni 1000-də 6 A vur 80, 480 A. 480 A. Əl. İndi yoldaşlar, bura 1000-dir, bax, bu kəsirləri toplamaq üçün bunlar ortaq məxrəcə gətirilməlidir axı. Bu 1000-dir, bunu ortaq məxrəcə gətirmək üçün onu nəyə vurmalıyır ki, 1000 olsun? Yəni, bunu vururam 100-ə. 100-ə vuranda görür, bax, nəticəni buradan yazacaq. Bax, bu. Deməli, burada nə olur? Bu, 100-ə vuranda məxrəc olur 1000-də. Sürət olur nə? 6 anı 100-ə vuranda 600 A. Plus 1000-də 480 A. 480 A. Və bu nəyə bərabər olur? Yoldaşlar, ortaq məxrəcdəyik.
1600 anında üstüne 480 gelende 1080 A olacak. Buradan da bir sıfırları ixtisar yaparsak, yani %108 A. Burada da ixtisar yapara bilərik. Məsələn, nəyə ixtisar edə bilər burada? Mən baxıram, 4-ə ixtisar yapara bilərik. 4-ə ixtisar yaparsaq, 4-ə ixtisar yaparsaq, burada 25 kalır. Buradan önə kalır 27. Yəni 27 A bölünsün 25. 25-də 27 A kimi cavab alırıq. Yəni biz məhsulumuzun yeni satış, yəni 80% artımla satış dəyərini A ilə ifadə etdik. Və yaxud da elə siz bunu bu cür də saxlaya bilərdiniz. Yəni cavab bu cür verilməyə də bilər. Cavab %108. Yəni %108 nə deməkdir? 1,8. Bu 1,8 A deməkdir. Və təbii ki bu onluq, yüzlük kəsirlərlə işləməyi də siz növbəti dərslərinizdə öyrənəcəksiniz. Başa düşdüyümü məsələ? Baxın, bu məsələnin də həlli belə oldu. Bu da bizim ikinci məsələmiz idi. Mən silirəm. Yəqin ki, aydın olur. Keçək üçüncü məsələyə. Deyir ki, Elvin bir işi x gündə, Həsən isə 3x/2 gündə yerinə yetirir. Onlar birlikdə bu işi 6 gündə yerinə yetirərlərsə. Yəni, bunlar bir yerdə işləyirlər. Yoldaşlar, bu da bir məsələ döndü. Bir yerdə işləmək, yəni birlikdə iş məsələsidir. Yəni, işi bir yerdə görmək. Baxın, bizə nə verir? Bizə verir ki, Elvin bir işi, hansısa bir tam iş, bax buna bir tam iş deyirəm, bax bir tam iş deyirəm, birə tam iş deyirəm, bir dənə tam işini neçə günə görür? X günə. Bir tam işi X günə görür. Bəs Həsən nə deyir bizə? Həsən isə bir tam işi 3x/2 günə görür. 2 günə görür. Deməli, buradan başa düşürük ki, bir günə müəyyən bir işi x günə görürlərsə, deməli, bir günə Elvin həmin işin x-da birini yerinə yetirir. Əslində, gəlir bunu açaq. Yəni, nə deməkdir? Elvin tutaq ki, bir işi 10 günə yerinə yetirirsə, 10 günə yerinə yetirirsə, yəni burada x-in yerinə 10 qoyuram, Elvin bir işi 10 günə yerinə yetirirsə, bu nə deməkdir? O bir günə işin onda birini yerinə yetirir. Yəni bir günə həmin işin onda birini yerinə yetirir. Onda bir istəsin. Yəni 10 gün, onda bir ümumi bir tam iş yerinə yetirmiş olur. Yəni bax burada dedim, Elvin müəyyən bir işi x günə görürsə, yəni işi bir işi tam x günə görürsə, Elvin bir gündə işin x-da birini yerinə yetirir. Bəs Həsən isə bir gündə işin hansı hissəsini yerinə yetirir? 1/3x/2 hissəsini. Yəni 1/x idi. Çünki o bir işi x günə görürdüsə, bir günə 1/x işin 1/x hissəsini, yəni x-da 1 hissəsini gördü. Həsən isə 3x/2-də 1 hissəsini. Əslində bunu sadələşdirib belə yazmaq olar. 2/3x. Yəni belə yaza bilərik. Yəni 1/3x/2-ni 2/3x kimi yaza bilərik. Deməli, Elvin bir günə, baxın bir günə x-da 1, Həsən isə 3x-da 2 hissəsini görür. Bunlar bir yerdə işləsələr, yəni x-da 1/2 üstəylə 2/3x. Yəni bir gündə işin bu hissəsini Elvin gördü, bu hissəsini isə 2/3x hissəsini isə kim yerinə yetirdi? Həsən. Bir günə. Yoldaşlar, bunlar bir günə bu işi bu qədər hissəsini görür. Bəs neçə günə işi tam bitiriblər? 6 günə. Yəni bir gündə gördükləri işləri 6 günə tam bir işi görüblər. Bir günə bu qədər iş görüblər. 6-ya vururam,
Yani bir günde gördükleri iş, işin altı misli bizim bir tam işimiz, bir tam işimizdi. İndi isə artıq məsələni qurduq, fəndiyi qurduq. Bunu artıq həll etmək lazımdır. Baxın, burada iki bölük qısdı, burada bir bölük qısdı. Bunları toplaya bilməliyik. Nə etməliyik? Ortaq məxrəcə gətirməliyik. Bura 3 qısdı, burada nə etməliyik? 3 qısa eləməliyik. Onun üçün 3-ə vururam. Nə alıram? Alıram 3 bölünsün 3 qız. Bax, 3-ə vurdum 3 bölü 2 qız. Üstə gələn 2 bölünsün 3 qız. Vurulsun 6 bərabərdir 1. Nə alıram? 3 qız 3 qız. Məxrəclər eynidir. 3 üstə ilə 2 bizə nə verir? Bizə verir 5. Yəni buradan yazaq 5 bölünsün 3 qız 5 bölünsün 3 qız. Vurulsun 6. Vurmaq o demək ki, surətə vururam. Bərabərdir 1-ə. Yəni 6 vurulsun 5, bizə nə verir? 30 bölünsün 3 qız bərabərdir 1-ə. Bu 30 ilə də 3-ə ixtisar aparsam, nə alaram? Alaram 10 bölünsün 2 qız. 30 ilə 3-ə ixtisar aparanda burada nə qalır? İxtisar gedir. Burada qalır 10, burada 1 qalır. Yəni 1-i də yazmırıq. 10 bölünsün 2 qız bərabərdir 1-ə. Aydın məsələdir. Onu nəyə bölsək 1 eləyər? Təbii ki 10-a. Deməli x-ə nə aldıq? X-ı aldıq 10. Yoldaşlar biz x-ı tapdıq. Deməli bizdən nə istəyirdi? X-ı tapın. Artıq x-ı tapdıq. X nədir? X 10. X 10-a bərabərdir. X 10-a bərabərdir. Artıq x-ımızı tapdıq. Məsələnin belə uzun getməyinə baxmayın. Biz hər tərəfli izah edirik deyə. Ona görə yəni incəliklər bir-bir çəkir. Əslində bu məsələ sizin üçün 1 dəqiqəyə 30 saniyəlik bir məsələdir. Sadəcə həllini başa düşəndən sonra 30 saniyə bunu həll edəcəksiniz. Yəni uzun məsələ deyil. Sadəcə izah edirik bir-bir bunları. Ona görə biraz uzun çəkir. Yaxşı, bunu başa düşdüyümü? Başa düşmüsünüzsə mən bunu silim. Mənə elə gəlir, bir çətin bir şey yoxdur burada. İndi keçək 4-cü məsələmizə. Bir krant hovuzu 12 saatda doldurur. Krantın sürəti 20% artırılarsa, bu hovuzun 2 misli həcmindəki bir hovuzu neçə saatda doldurar? Deməli, yoldaşlar, bunu necə həll edir? Yəni, əvvəlcə birinci məsələni başa düşək, bir krant hovuzu 12 saata doldurur. Yəni, buna bir iş deyək. Hansısa bir iş deyək, bir A işi deyək, bir A işi. Yəni, bir hovuzu, tutaq ki, həcmi, məsələn, 100 olan. Həcmi 100 olan, yəni şərti bir rəqəm deyirəm. Həcmi 100 olan bir hovuzu 12 saata doldurursan, 12 saata bu krant doldurur. Biz buna bir iş deyək. Nə işi deyək? A işi deyək. Həmin A işini bu krant nə qədər vaxta doldurar? 12 saata doldurar. Deməli, A işini 12 saata yerinə yetirir. Krantın sürəti 20% artırılarsa bu hovuzun, deməli krantın, bax bunu belə deməyək, biraz tutaq ki, bu krant sürətliyə. Tutaq ki, bu krant A sürəti ilə işləyir. A sürət. Buna sürət deyir. Sürət. Sürət. A sürəti ilə işləyir və 12 saata doldurur. 12 saat. A sürəti ilə işləyir və 12 saata doldurur. Yoldaşlar, bilirsiniz ki, sürət və zaman tərs mütənasibdir. Artıq bunu öyrənəcəksiniz. A sürəti ilə 12 saata doldurur. Çünki bizə burada sürət verir. İş verilir. A sürəti ilə 12 saata doldurur. Krantın sürəti 20% artarsa. Deməli, bizim sürətimiz, A sürətimiz 20% 20 bu A böl 100. Yəni 20% artarsa, nəticədə biz nə alırıq? A üstə gələr. A üstə gələr. 0.2A. Yəni 1.2A. Artıq krantımızın sürəti 1.2A. Yəni, 20% artdı. 20% artsa, neçə saata doldurar həmin hovuzun?
Həmin hovuza. Hələ iki misil böyle hovuza keçməmişik. Həmin hovuz, baxın, o həmin hovuz var ha. O 100 litrlik hovuz. Bax, tutaq ki, bu A sürəti ilə işləyən boru, bunu 12 A sürəti ilə buna işləyirəm, buna sürət deyirəm. 12 saata doldururdum. A sürəti ilə işləyirəm. 1.2 A sürəti ilə işləyən boru neçə saata doldurar? Baxın, biz onu axtarırıq elə. 1.2 A sürəti ilə işləyən boru bunu neçə saata doldurar? Biz onu tapmalıyıq. Deməli, burada tənasib qurmuşuq. A sürəti ilə işləyən bir boru 12 saata doldurur. 1.2 A sürəti ilə işləyən bir boru neçə saata doldurar? Necə bir münasibət var? Düz mütənasib? Sürət zaman. Deməli, daha böyük sürətlə daha tez doldurmaq olar. Elə bir ki, məsələn, maşınla daha sürətli gedəndə daha tez çatırsınız. Düzdür, sürət və zaman nədir? Sürət zaman münasibəti tərs mütənasibdir. Tərs mütənasibdir. Sürət zaman. Daha sürətli gedəndə daha tez gedirsən. Daha yavaş gedəndə daha gec gedirsən. Yəni tərs mütənasib nə deməkdir? Sürəti artıranda zaman azalır. Sürəti azaltsan zaman artır. Yəni bir-birinlə tərsdir. Tərs mütənasib kəmiyyətləri qarşı-qarşıya vurmaqla həll edirik. Yəni bunu buna vururuq. Əslində düz mütənasib olsaydı çarpaz idi. Tərs mütənasib olanda qarşı-qarşıya vurulur. Yəni necə? A vurulsun, A vurulsun 12, A vurulsun 12 bərabərdir 1.2 A vurulsun X. Aydın məsələdir, burada A var, ixtisar apara bilərik, getdi. Yoldaşlar, 12 bərabərdir 1.2 vur X. Bu nə eləyər? 1.2-ni nəyə vursam 12 eləyər? Təbii ki, ona 1.2-ni, yəni 10-da 12-ni, 1.2-ni, əslində 10-da 12 deməkdir. Biz ona vursaq, bizə nə verər? 12 verər. X-a nə tapdıq? Artıq həll eləməyə ehtiyac qalmır. 1.2, ona vuranda nə edir? 12. Biz nə tapdıq yoldaşlar? X-a 10. Yəni, bizim bu daha sürətli işləyən borumuz var, sürəti 20% artıb. Həmin borunu, 100 litrlik borunu neçə saatda doldurur? 10 saatda doldurur. Bəs indi buranı silirəm. Bəs bizdən nə istəyir? Deyir ki, neçə? 2 misli həcmindəki bir borumuz. Təsəvvür edin, bu boru 100 litr deyil, bu boru 200 litrdir. Daha böyük bir borudur. 10 saatda doldurubsa, yoldaşlar, təsəvvür edin. Elə bir ki, bir borudur, məsələn, vedri ilə su boşaldırsınız. Məsələn, tutaq ki, 100 litrli bir boruya 10 vedrə su gedirsə, 200 litrli bir boruya nə qədər vedir? Təbii ki, bundan 2 dəfə daha çox su lazımdır. 2 dəfə daha çox vedrə su tökmək lazımdır. Deməli, burada bu 200 litrli bir hovuza daha çox su lazımdır. Onun üçün də bu daha çox işləməlidir. Bunu 10 saatda doldurmurdu 100 litrliyi. Deməli, burada həcm nə qədər qalxır? 2 dəfə qalxır. Deməli, bizim zaman, yəni o borunun işləmə zamanında 2 dəfə qalxmalıdır. Yəni, 10 saatda deyil, artıq 200 litrli bir hovuzu, yəni 2 misli olan bir hovuzu 20 saatda doldurmalıdır. Burada cavab olur 20 saat. 20 saat. Dəyərli müəllimlər, suallarınızda çətinlik varmı? Yəni, başa düşmədiyiniz məqamlar varmı? Zəhmət olmasa bildirin. Əgər çətin, başa düşmədiyiniz bir yerlər varsa bildirin. Biz təkrar yenə izah eləməyə çalışaq. Hər şey aydındır mı? Zəhmət olmasa aktiv olun. Çünki bu dərslər elədir ki, siz nə qədər aktiv olsanız, o qədər yaxşıdır, daha yaxşı nəticə əldə edə bilərsiniz. Baxın, qeyd edirəm. Bu dərslər imtahana qədər hər gün olaraq davamlı olacaq və əsas məqsəd sizin nəticəniz üçündür, maksimum nəticə əldə eləməyiniz üçün. İnşallah ki, bu dərslərdən sonra sizin uğurlu nəticələriniz olacaq.
50'lər, 55'lər, hətta 60'lar da ola bilər. Bu dərslərin nəticəsində ortaya çıxa bilər. Keçək növbəti məsələmizə, buranı siləyək. Dördüncü məsələmizə izah elədik. Hə, bu çox maraqlı məsələdir. Deyir ki, şəkildəki 560 metrlik dairəvi meydançanın A nöqtəsindən iki nəfər eyni anda əks istiqamətdə hərəkətə başlayıb. Onlar neçə dəqiqədən sonra ikinci dəfə qarşılaşır. Deməli, belə bir dairəmiz var. Gəlin bunu mən buradan daha böyük formada çəkim. Burada biraz balaca görünür. Bir A nöqtəsi var. A nöqtəsindən iki dənə adam hərəkətə başlayır A nöqtəsindən. Baxın, tam bu nöqtədən. Deməli, birinin sürəti 30 metr dəqiqədir. 30 metr böl D yazıram, yəni dəqiqə. Digəri də 40 metr dəqiqədir. 40 metr dəqiqə. Yəni, bu 40 metr dəqiqə, yəni dəqiqədə 40 metr qaça bilir. O birisi isə 30 metr qaça bilir dəqiqədə. İndi bizdən soruşur ki, bunlar neçə dəqiqədən sonra və ikinci dəfə qarşılaşacaqlar və bu dairənin ümumi uzunluğu, çevrə uzunluğu ümumi 560 nədir, metrdir. İndi baxın, bunlar qarşı-qarşıya hərəkət edirsən, yəni əslində siz bunların əks istiqamət götürə bilərsiniz, amma dairəvi yolda bu istiqamət qarşı-qarşıya. Çünki onlar bir-birinə gəlib qarşılaşacaqlar. Yəni bu qarşı-qarşıya hərəkət sayılır. Yəni getdikcə qarşı-qarşıya hərəkət nədir? Əgər iki cisim getdikcə bir-birlərinə yaxınlaşırsa, bu hərəkətə qarşı-qarşıya hərəkət deyirik. Əgər iki obyekt getdikcə bir-birlərindən uzaqlaşırsa, bu hərəkətə əks istiqamətli hərəkət deyirik. Qarşı-qarşıya hərəkət demirik. Baxın, bu iki cisim, yəni cisim dediyimiz obyekt, adam getdikcə bir-birlərinə yaxınlaşırlar. Baxın, getdikcə bir-birlərinə yaxınlaşırlar. Və bu hərəkətə biz nə deyirik? Qarşı-qarşıya hərəkət. Deməli, bunlar bir müəyyən bir nöqtədən sonra, müəyyən bir vaxtdan sonra bunlar hardasa toqquşacaqlar və toqquşma dediyimiz qarşı-qarşıya gələcəklər. Onun harda qarşılaşacaqları bizim üçün maraqlı deyil. Deməli, bunlar qarşı-qarşıya hərəkət edəndə ümumi sürə toplanır. Yəni, bu 30-dur, bu da 40-dır. 30 üstəlik 40. Yəni, 70 metr böl dəqiqə. İndi onların birincisi dəfə harada toqquşmalı, harada qarşılaşmalı bizə maraqlı deyil. Harada olur, olsun. Zatən, onlar qarşılaşanda, harada qarşılaşır, qarşılaşsın, bu 560 metri ikisi bir yerdə tam gedir. Yəni, bu buradan bura gəldi, bu da buradan bura gəldi, qarşılaşdı. Ümumi nə qədərdir? Bax, buranın cəmi bizə 560 vermir. Yəni, ümumi bunlar 560 metr ikisi bir yerdə yol gedir. Və ikisinin bir yerdə sürəti 70 metr böl dəqiqədir. Yəni, 70 metr böl dəqiqəni vursaq zamana, bir T zamanı götürək, onu da dəqiqə ilə ifadə edirik. Çünki burada da dəqiqədir. Bir T dəqiqədən sonra, onlar qarşılaşır birinci dəfə və onlar ikisi bir yerdə nə qədər yol gedir? 560 metr. 560 metr. T. Deməli, biz birinci dəfə qarşılaşmağı hesablayaq. T nəyə bərabər? 560 bölünsün 70-ə. 56-nı da 70-ə, 7-yə böləndə nə qalır? 56 böl 7, 8. Deməli, biz 8 dəqiqədən sonra bizim bu 2 vətəndaş, 2 insan, 2 müəllim ya 2 kimsə, qaçan 2 atlet 8 dəqiqədən sonra birinci dəfə tutaq ki, burada görüşdürlər. Ya burada, ya burada fərq eləmir bizə. Harada görüşürlər, görüşsünlər, zaten onlar ikisi bir yerdə bu dairənin tam olaraq, yəni hərəkət eləmiş olurlar. Tam deyəndə, ikisi bir yerdə bu 560 metrli yolu gedirlər. İndi sonra tutaq ki, burada görüşdürlər. Bundan sonra yenə qaçılaraq və qaçıb haradasa gəlib görüşəcəklər. Yoldaşlar, yenə 8 dəqiqədən sonra birinci dəfə görüşməmişlər.
16 dəqiqədən sonra onlar ikinci dəfə görüşəcəklər. Yəni birinci görüş 8 dəqiqə, ikinci görüşdə olacaq 16 dəqiqə. Bizdən də soruşulan o idi ki, ikinci dəfə qarşılaşa neçə, onlar neçə dəqiqədən sonra? 16 dəqiqədən sonra. Baxın belə. Bu sualda mənə elə gəlir qaranlıq qalan bir şey yoxdur. Dediyim kimi, əsas məsələ, məsələnin mərzini, məsələnin şərtini başa düşmək lazımdır. Bu məsələ həll edəmək elə bir şeydir ki. Və bunu yadda saxlayın ki, əgər, məsələ, bax, düz yolda hərəkətdə, çevrə hərəkəti demirəm də, düz yolda hərəkətdə iki insan bir-birinə tələf qaçırsa, bu üz-üzə, qarşı-qarşıya hərəkətdir də. Getdikcə yoldaşlar, getdikcə bunlar arasındakı məsafə nə inir? Azalır və nə vaxtsa bunlar qarşılaşır. Bunlar üz-üzə hərəkətdir. Amma bu istiqamətdə belə hərəkət edəndə getdikcə nə inir? Bunlar bir-birindən uzaqlaşır. Bunlar əks istiqamətli hərəkətdir. Bir-birinin əksinə hərəkət edir. Deməli, amma biz bu çevrə, siz birinci buna baxanda necə görə bilirsiniz? A, bu əks istiqamətli hərəkətdir də. Amma burada belə bir məsələ var. Axı, bunlar arasındakı məsafə getdikcə, bax, bu buradan hərəkət edir, bu buradan getdikcə məsafə qısalır və bir gün görüşürlər. Deməli, bu qarşı-qarşı hərəkət sayılır. Hə, gəldi 6-ya. Bir top parçanın əvvəl 5-də 1-i satılır. Sonra isə qalan hissənin 4-də 3-ü satılır. Satılan parça cəmi 28 metr olarsa, qalan parça neçə metrdir? Bizim bir top parçamız var və bu parçanı da gəlin götürək. Bilmirik də bu top parçası nə qədərdir? Bu top parçasını götürək, x metr. Yəni, metr heç yazma, x m. Sadəcə bu m-i qarışdırmayın, x metrdir. Bizim bir top parçamız x metrdir. Əvvəlcə, bax, bura yazıram, iki dənə, çəkirəm, birinci satış, buna da ikinci satış deyirəm. Birinci satış, ikinci satış. Bir top parçasının əvvəl 5-də 1-i satılıb. Yəni, bir x metr parçanın 5-də 1-i. Yəni, tutaq ki, bizim əlimizdə 100 metrli bir parçamız olsaydı, bunun 5-də 1-i satsaydıq, yəni 100-ün 5-də 1-i nədir? 100-ü 5-ə bölürəm. 20 metr parça satmış olaraq. Deməli, mənim 100 metrin parçam olsaydı bu belə idi. Amma mən bilmirəm, 100 metr parçam var. Bu x metrdir, bunu bilmirəm. Mən bunu bilmirəm. Bunu bilmədiyimə görə x götürürəm. Və birinci satış nə qədər oldu? Bir top parçasının əvvəl 5-də 1-i satılıb. Yəni, bu 5-də 1 x satılıb. Bu parçanın 5-də 1-i satılıb. 20 metr. Yəni, 100-ün 5-də 1-i satılıb. Bu 100-ü silirəm, qarışdırmayam. Sadəcə 5-də 1-i izah eləmək üçün idi. Yəni, x-ın 5-də 1-i satılıb. Sonra isə qalan hissənin 4-də 3-ü. Deməli, bizim parçanın 5-də 1-i satılıb. Yerdə nə qalıb? Yoldaşlar, bu satılandır. Satılan. Bir də yerdə qalıb. Bizim ümumi parçamız x deyildi. 5-də 1-i satdıq, kəsdik, satdıq. Yəni, bir axı necə ki, 100 idi, 20 metrin satdıq, yerdə nə qaldı? 80 metr. Yəni, yerdə qaldı. Yəni, biz x-ımızdan satdığımızı çıxırıq, 5-də 1 x-ı çıxırıq, bizim yerdə nə qədərsə parçamız qalır. Bu, əslində bu nə deməkdir? Bu, 5-də 5 x deməkdir də. Yəni, bu, əslində bunun qabağında 1 olur, sadəcə biz onu yazmıq. Yəni, bu, x-a 5-də 5 x-ı yaza bilərsiniz. Yəni, 5-də 5 x çıxılsın 5-də 1 x. Nə verir bizə? 5-də 4 x. Deməli, bizim yerdə qalan parçamız 5-də 4 x. Birinci, biz neçə metr parça satmışdıq? Ümumi parçamızın 5-də 1-i. Və yerdə də 5-də 4 x-imiz qaldı. Və deyir ki, yerdə qalan hissənin 4-də 3-ü. Yəni, yerdə qalan hissənin, bax, ikinci satışda, yerdə qalan hissənin, yəni bu 5-də 4 x parçanın 4-də 3-ü satılıb.
4'te 3'ü satın al. Yerde kalanın X'ın 4'te 3'ü demir ha. Dikkatli olan. Yerde kalan parçanın, benim de yerde 5'te 4 X'ın kalır. Ve bunun 4'te 3'ü satılır. 4'leri buradan ihtisar yaparlar. Zaten vurmadı burada. Bize ne verir? 5'te 3 X. Yani ikinci etapta biz yerde kalanın 4'te 3'ünü satmışız. Bu da bize 5'te 3 X verir. 5'te 3 X verir. Çok güzel. Bunu silirəm. Satılan parçanın cəmi 28 metrdir. Deməli biz bunu və bunu satmışıq. Birinci və iki. İkisi bir yerdə 28-dir. Yəni 5-də 1x-in üzərinə 5-də 3x gələndə bizə nə verir? 28 metr. Yəni 5-də 4x bərabərdir. Yəni bunu mən belə dedim, ola bilər aydın olmadı. 5-də 1 bu x-dir, bu da x-dir. 5-də 3 5-lər qaldı. Sürətlər toplandı. 1 üstəlik 3 bizə 4 verir və x x-imiz da öz yerində. 5-də 4x bərabərdir nəyə? 28-ə. Yoldaşlar, bunu həll etmək üçün də bura bir dənə kəsilə bir dənə 1 atırsınız. Yəni məxrəcə bunun 28-in məxrəcinə 1 atıb qarşı-qarşıya vura bilərsiniz. Yəni 4x vurulsun 1 elə bizə 4x verir. Bərabərdir 5 vur 28. 5-i də 128-ə vuranda 140 alırıq. Və x nəyə bərabərdir? 140 bölünsün 4. Bu da bizə nə verir? 25-35. Deməli, x-ə nə aldıq? 35. Deməli, bizim parçamız 35. Hə, bizə deyir ki, qalan parça neçə metrdir? Bizim ümumi parçamız neçə metrdir? 35 metr. Məsələni həll edəməmiş yəni. Biz 35 metr parçamız var imiş. Biz tapdıq ki, bizim neçə metr parçamız var? 35 metr parçamız var. Satılan parçada 28 metrdir. Biz parçanın 28 metrin satmışıq və yerdə neçə metr parça qalıb? Yəni, ümumi parçadan 28 metr çıxanda bizə nə qalıb? 35 çıx, 28, 7 metr parçamız qalıb yerdə. Yəni, onu da 5-də 4-də satmışdıq. 28 metr, ona 5-də 1-də 7 metr. Ümumiyyətlə, bunu daha tez həll edilmək olardı. Amma mən məsələnin şərti yadımdan çıxdı, elə bilirdim, ümumi neçə metr parçamız var. Elə birbaşa yerdə qalan, yəni qalan parçanı da tapmaq olardı. Yəni, burada 5-də 4 yox, 5-də 4 satılan parçadır. Elə birbaşa 5-də 1-i hesablamaqdan tapmaq olardı. Bu da 6-cı məsələmiz. Deyir ki, cəmi pilləkanın pillələrini 2-2 çıxıb 3-3 düşür. Çıxdırda atdığı addım sayı düşərkən atdığı addım sayının 2 mislinin 7 vahid az olduğuna görə pilləkanda neçə pillə var? Deməli, yoldaşlar, gəlin əvvəlcə cəmil marker yazmadım. Gəlin əvvəlcə bu cəmil bu pilləkanı qalxanda pilləkan var da bilənə bu pilləkanı qalxanda yəni 2-2 addım atıb yəni bu 1-1 addım atmalıdır. Amma cəmil nə edir? Bax, 2-2 addım atıb 2-2 addım atıb tutaq ki, bax, 2-2 addım atıb tutaq ki, 2-2 addım atıb belə. Bu müəyyən qədər addım atıb da 2-2 addım atıb atsa, məsələn, burada 6 dənə pillə varsa neçədən addım olur? Bax, 1 addım, 2 addım, 3 addım. Cəminin addımlarının sayını hesablayaq. Daha cəminin addımlarının sayını x deyək. X cəminin addımlarının sayını. Biz onu bilmirik. Neçə addım attığını bilmirik. Neçə addım attığını bilmirik. Bir də başqa kim var? Yox, bu cəminin qalxarkən attığı addımların sayını. Bir də cəmilin düşərkən addımlarının sayında y deyirəm. Qalxarkən x addım atıb, çünki qalxarkən yoldaşlar nə edir? 2-2 addım atıb, 2-2. Amma düşəndə necə edib bunun addımları? Düşəndə də 3-3 edib. 1, 2, 1,
1, 2, 3. 3, 3 düşük. Yani 3, 3 düşük. 3, 3. Yani burada da görürsün 2 an. Yani biz bilmediğinde ne zepillerimiz var, onu tahmin. Bu da düşerken adımlarını sahip. Biz neyi diyeyim? Mesela gelin burada böyle bir şey diyelim. Yani. Bu cemil var ya. Bu cemil. Cemil. Kalkanda yoldaşlar 2-2 adım atır. Da düzdüğü. 2-2 adım atır. 2-2 adım atan da neyidir? 3 adım. Ve 2-2 attırına göre 3'ü 2'ye vursam mene mü pilleden sayım verir. Yani 3'ü 2'ye vuranda 6, 6'dan pille var. Yani biz böyle bir şey değil yazabilirdik. Bu kalkma adımıdır düşme. Kalkanda neyidir? 2-2. Yani x vurulsun 2. Bu ümmü pillelerin sayıda beraberdir. Düşen düşende de 3 üst düşüp y adım atıp 3 vurulsun y'a beraberdir. Bakın 2 x vur 2 beraberdir 3 y. Bunu aslında böyle yazalım. 2 x 2 x beraberdir 3 y yazabilirdik. Bakın gösterdim aslında hardan çıktı. Çünkü kalkandaki adımların sayı, adımların sayı x ise 2 2 adım atmıştıysa ümmü pillelerin sayı bu kadar. Düşende de 3 3 pilleler düşüyor ve y adım atırsa ümumi pillelerin sayı bu kadar. Zaten düştüm ya kalktım pillerin sayı değişmiyor. Değişen adım sayı. Pillelerin sayı her şey aynı. Ve bize başka ne diyor? Düşerken attığı adım sayının 2 mislinden 7 byte az olduğuna göre çıktıkta attığı adım sayı çıktıktaki attığı adım sayı kendi sistemin terliğindeydi. Çıktıktaki çıkarken attığı adım sayı düşerken yani y'ın düşerken attığı adım sayının yani y'ın 2 mislinden y vur 2 çıkılsın 7 vahit az. Demeli bir tane de bizim bir tane de böyle bir tenliğimiz yarandı. Ya bunu silelim. Bizim meselemizde böyle bir sistem terliği yarandı. 2x beraberdir 3y. Burada da yazdık. X beraberdir. Y vur 2 çık 7. Bunu hardan aldık. Tabii ki bunu almak için biz bu meselenin şartını tam başa düştük. Şimdi bunu buradan yazıram. X beraberdir 2y çık 7. Evet. Bunu silelim. Bak ikisi de göz kabağımızda da artık meseleden çıkarttık. Şimdi burada bu sistem terliğini halledemek için bu 2x'dir, bu 3y'dir, bu x'dir. Ben neyini demeliyim? Burada ne, hansısa bir değişeni itirmeliyim, parametre itirmeliyim. Bunun için alt alta çıkmayı diyeceğim ama evvelce buranı gelin 2'ye vurak. Buranı 2'ye vuran da bu 2x olur. 2x beraberdir. Buranı da vururam 2'ye. 2'yi kız her iki tarafı 2'ye vururam. Vurabilirim, hiç bir problem yoktur. Yani beraberliğin her iki tarafını istediğiniz yerde de vurabilirsin. Mesela 50 beraberdir mesela 50. Her iki tarafı 2'ye vururam. Görürsünüz 2 vur 50 beraberdir 2 vur 50. Yani 100 vur 100 beraberdir 100. Yani hiç bir problem yoktur. Her iki tarafı 2'ye vurabilirim. Benim esas maksadım burada x'i itirmeyi. X'i itirim y'i tam. Y'i tam. Demek alt alta çıkanla alt alta çıkanla alt alta çıkar. 2 kız çık 3 x. Ne verir mi? 2 x'dan. Yok 2 kız çık 2 x. Mene ne verir? 0. Öyle mi? Beraberdir. 3 y çıkılsın. Çıkılsın. Yoldaşlar bunu aslında böyle yazabilirim. 2'ni mötrezenin içine getirebilirim. 4 y çık 14 kimi yazabilirim. 4 y çık 14. Yani bu ne demeli aslında? Bunu gelin yazanda, bu 2'ni burada vururam, yani 4y çıkılsın, 2'ni 7'ye de vururam, 2 7'nin 14. Yani 4y çık 4 kimi yazabilirik. Demek yoldaşlar, biz ne aldık? Aldık ki, 3y çıkılsın, bu da mötenezeldi, çünkü bura bütün mötenezeydi, çıkanda üstte gelen bu mötenezeni açmamışırdı yani, burada menfidir. Çünkü bizim bu mötelezen açalım, bu menfiye təsir edir diye. Yani bunu mötelezenin içinde yazmış. Bu menfidir. Çıxılsın 4y. 4y. Ama bu mötelezen açalım, siz mötelezenin açılma qaydasında öğreneceksiniz. Bu menfi bunu neydir? Müsbət edir. Yani plus 14 neye beraberdi? Sıfıra. Elə bir plan yerini dəyişdim. Də bir. Hə?
Her yok. Bunu çeksittim bu yüzden, bunu o yüzden yazdım. 3y tık 4y. Bize ne verir? Menfi y. Üste gelen 14 beraberdir 0. 14'ü bu tarafa geçireceğim. Bu tarafa geçtiğinde menfi kim geçir? Menfi y beraberdir menfi 14. Yoldaşlar yadda saklayın. Beraber deyin. Solundan sağına geçirende. Menfi x'ı bura geçirende. Müspet x kimi geçir? Veyahut da müspet x'ı bu tarafa geçirende menfi x kimi geçir. Aynı şey buna layık. Yani buradaki müspet de bura geçirende menfi olur. Yani beraberliğin bir tarafından diğer tarafına geçirende hemşe işaret değişir. İşaret değişir. Menfi y beraberdir. Menfi 14. Her tarafı menfiye vursam yani y'a alarım 14. Bizden ne istiyordu? Pildekanın neçə pilləri? Yoldaşlar y 14 aldı. Biz de ne demiştik? Bu adam y nerede? Düşerken pillelerin sahibi. Bu adam 3-3 düşürdü düşende. Yani 3y pille sayı var düşerken 3-3 düşüp y adım attık. Taktık y'a 14. 3'ü de 14'e vuranda 42. Demek bu pildekanın 42 pillesi var imiş. Belə, burada sistem tənliyinə gəldik. Təbii ki, bu sistem tənliyi mən biraz uzun çəkdim, amma izah eləmək üçün uzun çəkdim. Əslində, çox tez həll olunan bir şeydir. Deməli, Oktay ilə Kərimin bugünkü yaşlarının cəmi 42'dir. Oktay Kərim yaşında olanda yaşları cəmi 26 olduğuna görə Oktay'ın bugün neçə yaşı var? Oktay'ın bugünkü yaşı istəyirdikdən. Deməli belə. Yoldaşlar, Oktay'la Kərim. Bu Oktay'dı. Oktay'dı. Bu da Kərim'dir. Belə yazıram. Oktay, Kərim. Yaş, tutaq ki, Oktay'ın bugün X yaşı var. Kərim'in də bugün Y yaşı var. Oktay'ın bugün X yaşı var. Kərim'in Y yaşı var. Yani biz bunu yazabilirdik de x plus y bugün, bak bu bugünün söhbətidir, bugün, bugün, bu bugündür. Ve bugünkü günü yazıram, bugün, bugün, bugün. Bugün onların yaşları cəmi x plus y beraberdir nəyə? 42'yə. Bugün onların yaşları cəmi 42'dir. Bu bizə verilir. Oktay Kərim yaşında olanda. Deməli bu. Oktay Kərim yaşında olanda, yaşları cəmi 26. Bu Oktay bu Kərimdən böyüdür. Yəni, tutaq ki, bir neçə ilsə bundan əvvəl. Gəlin, deyək ki, əvvəl, bu da əvvəl. Əvvəl. Əvvəl, yəni Z il əvvəl. Z il əvvəl. Gəlin, qəbul edək ki, Oktayla Kərimin arasında, yəni Oktayın yaşından, Oktayın yaşından, bir dəqiqə yoldaşlar, üzr istəyirəm. Hə. Deməli, yoldaşlar. Oktay, dediyimiz kimi, x günə üzr istəyirəm yenə bir məsələ vardı, ona görə çıxası oldum. Bir Oktay x yaşı var, Kərimin y. Deməli, Oktayın yaşı daha çoxdur, deyir. Oktay Kərim yaşında olanda. Deməli, bunlar arasında bir z il fərq var. Yəni, x'dan y'ı çıxsa, bizə z verir əslində. Yəni, mən onu z götürürəm. Z. Yəni, Oktayın Kərim yaşında olmağı, əslində bunu əvvəldən izah edəsək daha yaxşı olar. Gəlin, deyək ki, Oktayın, məsələn, 30 yaşı var. Məsələn, də atıram. Kərimin də 20 yaşı var. Bunlar arasında nə qədər yaş fərq var? Bunlar arasındakı yaş fərqi 30-dan 20-ni çıxanda, yəni 10 yaş. Deməli, bu Oktay Kərim yaşında olmaq üçün 10 il əvvələ getməlidir də. 10 il əvvələ. Eyni zamanda Kərim də 10 il əvvələ gedir. Hər ikisi 10 il əvvələ gedir. Yəni, Oktay Kərim yaşında olanda, yəni Oktayın 20 yaşı olanda, Kərimin nə qədər yaşı olur? 20 çox 10 yaşı var imiş. Bu əslində bunu demək istəyir. Və biz də götürürük ki, bizim bu
İki nəfər arasındakı yaş fərqin Z götürürük. Yəni Z. Bunlar arasındakı yaş fərqi Z. Yəni Oktay Z'dir bundan əvvəl Kərim yaşındaymış. Biz nə yazmışıq? X plus Y 42-yə bərabərdir. Bir də burada belə bir şey yazaram. X plus Y, yəni Oktay Kərim yaşında olanda, Oktayın yaşından Z çıxsam, plus eyni vaxtda, ax, Oktay Kərimin yaşına gedəndə, bu Kərim də müəyyən il əvvələ gedir, həmin Z il əvvələ gedir. Və yaxud dedikdə 10 il əvvələ gedir. Yəni bu Kərimin də yaşından biz, Z-i mən belə öyrənmişəm, Z il əvvəl bunların müəyyən Oktayın Kərim yaşında olduğu vaxt, yəni 30 yox da, yəni 10 il əvvəl, 20 yaşında olduğu vaxt, Kərim də 10 yaşındaymış, onu mən ədədlə göstərdim. Burada bizə nə verir? 26 yaşı olub var. Yəni ikisinin bir yerdə 26 yaş olub. Z ilə əvvəl. Bu Z də aralarındakı yaş fərqidir. Deməli biz bunu nə yaza bilərik? Y K nə yazdım bura? Buna Y yazmış Kərim. Y. X plus Y. Yoldaşlar, mənfi Z mənfi çıxılsın. 2Z bərabərdir 26. Burada mənim x plus y'im nəyə bərabər? X plus y'im bərabər, bax, x plus y'im yerinə gətirirəm, 42-ni qoyuram. 42-ni qoyuram. Bunu silirəm, bunu yerinə nə qoyuram? 42. 42 çıxılsın, 2z bərabərdir 26. İndi buradan 2z-i tapaq. Deməli, 42-dən nə çıxsa 26 olar? 42-dən nəyi çıxsa 26 olar? 16-nın. 43-dən 16 çıxanda 26 edir. Deməli, bizim bu 2 z-imiz nəyə bərabərdir? 16-ya, z-imiz də bərabərdir 8. Deməli, bunlar arasındakı yaş fərqi 8-dir. Biz z-i tapdıq, yaş fərqi. İ qıçıq, y nəyə bərabərdir? 8-ə. X plus y 42 verib. İ qıçıq, y tapdıq, 8. Oktayın bugün neçə yaşı var? Oktayın bugünkü yaşı və Kərimin bugünkü yaşı. Yoldaşlar, indi mən bunu silirəm. Artıq mən istədiyimi almışam. Y qız çıxılsın, Y nəyə bərabərdir? 8-ə. Heç bir şey. Altında toplayıram sistem tənliyimi. X-i tapacağım da. Məndən də Oktayın bugünkü yaşını istəyir. 2 qız. Altında toplayanda bu müsbət, bu mənfi olduğu üçün bunlar getdi. Bərabərdir. 42 üstəyirək 8, 50. X nəyə bərabərdir? 25. Yəni 50 bölü 2. Deməli, Oktayın bugün 25 yaşı var. Oktayın bugün 25 yaşı var. İstəyirsiniz, Kərimin də yaşını tapa bilərsiniz. Yəni, 25-dən neçə çıxan da 8 edir. Kərimin də 17 yaşıdır. Yəni, ikisinin bir yerdə 42 yaşları var. İkisinin bir yerdə 42 yaşı var. Oktayın 25, Kərimin 17 bugün. Amma deyək, bunlar arasında yaş fərqi desə də 8. Yəni, 8-dir bundan əvvəl. Biz bir yaxud Z dediyə 8-dir. 8-dir bundan əvvəl. Bunun 17 yaşı var imiş. Yəni, Oktay Kərim yaşındaymış. Kərim də 8 il bundan əvvəl 9 yaşındaymış. Onların cəmi də 26 imiş. Məsələmiz düzbədüz hər şey qaydasında. Belə. Bu çox maraqlı sualdır. Sinifdə idmanla məşğul olan şagirdlərin sayı musiqi ilə məşğul olan şagirdlərin sayından 2 dəfə çoxdur. Yoldaşlar, deməli bizim sinifimizdə idmanla məşğul olan, bunu i götürürəm, bunu götürürəm. Sinifdə idmanla məşğul olan şagirdlərin sayı musiqi ilə, bax bunu i, bunu götürmürəm. Belə mənim çox da xoşuma gəlmir. Bunları x, y ilə götürək. İdmanla məşğul olanları x ilə götürək. Musiqi ilə məşğul olanları isə belə götürməyək. Yox, yox. Elə imi götürək. Bir planım var. İmi götürəm. İdmanla musiqi ilə. Bunların şagirdlərin sayından 2 dəfə çoxdur. Bizə nə deyir? Deyir, sinifdə idmanla məşğul olan şagirdlərin sayı musiqi ilə məşğul olan şagirdlərin sayından 2 dəfə çoxdur. Tutaq ki, musiqi ilə məşğul olan şagirdlərin sayı x-dirsə, idmanla məşğul olan şagirdlərin sayı 2x-dir.
Yani musiqiyle məşhur olan şagirdlerin sayından iki dəfə çoxdur. İdmanda məşhur olanlar. Tutaq ki, musiqiyle məşhur olan 20 nəfər varsa, idmanla məşhur olan 40 nəfər. Baxın belə. Artıq biz bunu yazdıq. 2 dəfə çoxdur. 3 nəfər həm idmanla, həm də musiqiyle məşhurdur. Və 24 nəfər dərnəklərə, nəfərin dərnəklərə getdiyi məlumdursa, sinifdə neçə nəfər ancaq idmanla məşhurdur. Bu məsələ necə həll etməliyik? Eyler-Venn diaqramı. Baxın, ən çox tətbiq elədiyimiz şey. Baxın, 2 dənə çevrə çəkirik. 2 çevrə çəkirik. Buna deyirik idmanla məşhur olan, buna deyirik musiqi ilə məşhur olan. Bax, çoxluq kimi deyirik də, bu bir çoxluq. Yoldaşlar, bu ortaqdır. Bura həm idman, həm də musiqi ilə məşhur olanları yazırıq. Bura, bax, bu hissə var ya, bu hissə. Bu hissədə görürsünüz, musiqi yoxdur. Burada ancaq idmanla məşhur olan. Ümumiyyətlə, mən cümlə deyirəm, idmanla məşhur olan. İdmanla məşhur olan deyəndə, o demək deyir ki, bu musiqi ilə məşhur olmur. O ola bilər, başqa bir məşğuliyyəti də ola bilər. Sadəcə idmanla məşğul olanlar bu qədərdir, onun başqa məşğuliyyəti də ola bilər. Bir də var, ancaq idmanla məşğul olan. İdmanla məşğul olanın başqa məşğuliyyəti də ola bilər. Ancaq idmanla məşğul olanın başqa məşğuliyyəti yoxdur, yəni bu musiqi ilə məşğul olur. Yəni bura ancaq idmanla məşğul olandır, bax bu hissə var ha. Və yaxud da bura ancaq musiqi ilə məşğul olanlardır. Bura hər ikisi ilə məşğul olandır. Amma burada idmanla məşğul olan da var bu yumruda, musiqi ilə də məşğul olanlar var. İndi gəlin, verilənlərin bu Venn diaqramını yazaq. Deməli, sinifdə idmanla məşğul olan şagirdlərin sayı, musiqi ilə məşğul olan şagirdlərin sayından 2 dəfə çoxdur. İdmanla məşğul olan nədir? Yəni, bu dayan, o yumruğunu 2x götürürük. Musiqi ilə məşğul olanları, bu yumruğunu isə x götürürük. Bura x-dir, bura 2x-dir. Həm 3 nəfər həm musiqi, həm də idmanla məşğul olur. Yəni, bax, bura 3 nəfər həm musiqi ilə, həm də idmanla. Yəni, bu ortaq. Avtomatik, baxın, bura var, bura, yumruq. Yumruğu 2x-dirsa, 3-ü buradadırsa, bura nə qalır? 2x-dir, 3 qalır. Yəni, bu yumruğu 2x-dir. Onun 3-ü buradadırsa, bura nə qalır? 2x-dir, 3. Bu yumruya baxsaq, bu dairəyə baxsaq, x-dir. 3-ü buradadırsa, bura nə qalır? 2x-dir, 3. Əla, aldıq. Və 24 nəfər ümumi dərnəyə gedir. Yəni, bunların hamısının cəmi bizə 24 verməlidir. 2x-3. Bura, üstə gələk bura, plus 3 bərabərdir, x-3. Yox, plus x-3 bərabərdir 24-də. Yəni, bunların hamısının cəmi, bax, 2x-3, plus 3, plus x-3, bu ümumi hamısı bir yerdə 24 nəfərdir. Hamısı bir yerdə. Tək idmanla məşğul olan, tək musiqi ilə və hər ikisi ilə məşğul olan ümumi 24 nəfərdir. 24 nəfər. İndi burada bu üçləri ixtisar aparırıq. Mənfi 3 və müsbət 3-dür deyə ixtisar apardım, 7. 2x, burada da nə var? 2x. 3x, 3 bərabərdir 24. Deməli, hər tərəf, bax, bu 3-ü bu tərəfə keçirirəm. 3x bərabərdir. Bura keçəndə müsbət kimi keçir. 24 plus 3 və 3x bərabərdir 27. X nəyə bərabərdir? 9. X-nə aldıq 9. Çox gözəl. Deməli, x-ə 9 aldıq. Bizdən isə nə istəyir? Ancaq idmanla məşğul olur. Neçə nəfər ancaq idmanla məşğul olur? Biz x-ə 9 aldıq. İdmanla məşğul olan neçə nəfərdir? 2 vurulsun 2-ız, yəni 18 nəfər. Amma bizdən soruşur, bu 18 nəfərin içərisində 3 nəfər həm də musiqi ilə məşğul olur. Neçə nəfər ancaq idmanla məşğul olur? Ancaq idmanla məşğul olan, yəni musiqi ilə məşğul olmayan, 18, yəni 2 vur 9, 2 vur 9, çıx 3, yəni 18, çıx 3, 15 nəfər ancaq idmanla məşğul olur. Yəni, musiqi ilə əlaqəsi yoxdur. Bu sualda da cavab 15 edir. 15.
Bunu da silirəm. Artıq elə ben hakkında da məlumatımız oldu. Sadece olarak bunlar daha geniş şekilde izah olunacak. Ama ümumi anlayışlardır bu. Gəldi bir ehtimal məsələsinə. Torbada 3 əlcək, 3 çorab və 3 dəsmal var. Baxmadan ən az neçə əşya götürmək lazımdır ki? Eyni əşyadan 3-ünü götürdüyümüzə burada səhv düşüb əmin olaq. Biz əmin olaq ki, 3 əşyanın 3-ün də eyni əşya götürmüşük. Artıq buna əminəm. Biz ehtimal məsələsi həll edəndə özümüzü ən bədbəxt insan kimi hiss edirik. Yəni bizim bəxtimiz gətirmir. Biz məsələn qutuda 3 dənə corab, 3 dənə dəsmal, 3 dənə nə var? Əlcək var. Biz istəyirik ki 3 dənə eyni əşyə götürək, amma hər dəfə qutudan əşya çıxardığında fərqli əşyə çıxır və bizim bəxtimiz gətirmir. Yoldaşlar, gəlin belə bir sxem çəkək. Bu məsələlərin həllində ən yaxşı yol budur. 3 dənə qutuda parametr var. Əlcək, corab, bir də dəsmal. Belə, biz qutudan nəsə çıxardacaq? Deməli, qutuda 3 əlcək, 3 corab və 3 dənə dəsmal var. Ən azı neçəsini çıxartmalıyıq ki, biz əmin olaq ki, artıq 3-ün çıxartmışıq, 3 dənə eyni əşyanı çıxartmışıq, amma özümüzü yenə deyirəm, ən bədbəxt insan kimi hiss edirik. Ki, yəni bizim bəxtimiz gətirmir. Əlimi atdım qutuya. Qutudan nəcə çıxartdım? Tutaq ki, bu əlcək oldu. Artıq qutudan bir dənə əşya çıxartdım. Bir əşya çıxartdım. Bir əşya da nə oldu? Əlcək. Tutaq ki, əlcək. Yenə deyirəm, mən bədbəxtəm. Və mənim bəxtim gətirmir. İkinci dəfə qutuya. İkinci dəfə. Artıq bu bir, bunu silirəm. İkinci əşyanı çıxardanda bu corab çıxdı. Yəni mən əlcək çıxmır da. Ən pis ehtimalı fikirləşir, amma ən pis halda biz baxırıq. Ən yaxşı hal odur ki, yəni əl ataram, üçünü də çıxardıram, üçü də eyni əşyə olar. Bu ən yaxşı halda, amma məndən ən pis halı istəyir. Çünki mən əmin olmalıyam ki, burada mən əminəm ki, üçü də üç dənə, ən azı üç dənə eyni əşyə var. Buna əmin olur. Ən pis ehtimalı. Üçüncü dəfə əl attım, qutudan nəsə çıxartmağa, bu dəfə də dəsmal çıxdı. Ayda. Çıxmır. Yəni, üç dənə əşya çıxartdım, üçünə ailə əşya. Bəxtim gətirir. Dördüncü dəfə əl atıram, qutudan bu dəfə də əlcək çıxır. İki dənə əlcək. Beşinci dəfə qutuya əlimi salıram, bu dəfə tutar ki, corab çıxır. Altıncı dəfə qutuya əl atıram, bu dəfə dəsmal çıxır. Ən pis ehtimaldı ha. Təbii ki, yaxşı ehtimal oldu ki, biz altıncı dəfə əlimizi salanda bu corab çıxa bilər. Bu mümkün haldır. Amma biz buna əmin deyilik axı. Hardan bilirəm? Mən ən pis ehtimalı. İşte 6 dəfə qutudan əşya çıxartmışam. İkisi corab, ikisi əlcək, ikisi dəsmal olub. Bu ən pis ehtimaldır. Ən pis variantı fikirləşirəm. Yoldaşlar, artıq 7-ci addımda, 7-ci dəfə əlim ora salanda artıq ya mən əlcək çıxardacam, ya bu corab, ya dəsmal. Fərqi yoxdur. Üçündən birini çıxardacam da, tutaq ki, əlcək çıxartdım. Artıq 7-ci dəfə əlimi o qutuya salanda mən əminəm ki, mənim çıxardığım bu əşyalardan ən az 3-ü eynidir. Çünki ya bu çıxacaq, ya bu, ya bu. Yəni, ən pis ehtimalda üçündən eyni olacaq. Deməli, burada biz ən azı neçə dənə əşya götürməliyik, 7 əşya götürməliyik ki, onların ən azı 3-ü eyni olsun və biz buna əmin olaq. Və mən əmin oldum ki, 7-ci əşyada artıq mənim 3 dənə əşyam eyni. Və belə suallarımızın sonuna gəldik, artıq 10-cu sualımızdır. Zəhmət olmasa, öz fikirlərinizi, dərsimiz haqqında fikirlərinizi kommentə yazın. Dərs cədvəllərimizdə sizlə bölüşəcəyik. Və əgər nəyi başa düşməmisinizsə, onları da qeyd edərsiniz. Başqa bir sualınız yoxsa artıq dərsimizi bitirdik. Növbəti dərsdə artıq Rafiq müəllim gələcək, yəni az sonra, indi bu neçə dəqiqə sonra olacaq, ona dəqiq bir söz deyə bilmirik. Bugün Rafiq müəllimində dərs olacaq, bir neçə dəqiqə və yaxud da bir saat, yarım saat ola bilər, bunun fərqi yoxdur, amma siz gözləməkdə olun. Sağ olun, növbəti dərsimizdə görüşənə qədər hələlik.